إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Alimler ezan ve iqamənin hökmü barəsində ixtilaf etmişlər. Ezan ve iqamənin hökmü barəsində ixtilaf etmişlər. Deməli İmam Əhməd, bəzi Maliki məzhəbinin imamları və bəzi Şafii məzhəbindən olan imamlar onlar demişlər ki, əzan və iqamə yəni verilməsi vacibdir. Verilməsi vacibdir. Həddi buluğa çatan hər bir kimsəyə əzan və iqamə verməsi vacibdir. Onların dəlillərinə gəldikdə isə ilk öncə bu dəlili götürmüşlər və onlar demişlər ki, əmir vacibliyə dəlalət edir. Yəni Bilal əzan və iqamə verdiyi zaman əzanın sözlərini tək, daha doğrusu cüt, iqamənin sözlərini də tək verməklə əmr olundu deyir. Yəni əmirdə vacibliyi bildirir. Və həmçinin Məlik ibn Hüveyrith radiyallahu anhunun hədisi gəlib Səhih Buxari və Müslimdə. Orada Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, فَلْيُؤَذِّنْ لَكُمْ أَحَدَكُمْ deyir ki, sizdən birisi namazın vaxtı girdiği zaman əzan versin. Əmr etdi, əzan versin. Və həmçinin onların dəlillərindən, vacib görənlərin dəlillərindən demişlər ki, əzan verilməsi İslamın şüarlarındandır və onu tərk edən kimsə ilə hətta vuruşmaq vacibdir. Əgər bir kənd, bir şəhər, bir ölkə deyərsə ki, biz əzan vermirik, əzanı tərk edirik, onlarla belə vuruşmaq vacibdir. Və bəzi alimlər qadın və kişi arasında fərq qoymuşlar. Demişlər ki, kişilərə vacibdir, lakin qadınlara vacib deyil. Yəni, bu barədə hədis varid olub İmam Beyhəqinin sünnəsində. Hədisdə gəlir ki, Leysə ələn-nisəi əzənun vələ iqamə. Qadınlara əzan və iqamə vacib deyil, hədisdə gəlir. Amma hədis zəifdir. Hədis zəifdir, hədis səhih deyil. Ona görə, deməli, qadın və kişi arasında fərq qoymağa bir dəlil yoxdur. Əgər vacib deyiliksə, hər ikisinə vacibdir, əzan və iqamə. Və əgər sünnə deyiliksə, hər ikisinə sünnə deyilməlidir. Və sonra Hənəfi məzhəbi və Şafi məzhəbi əzan və iqamənin sünnə olması görüşündədirlər. Yəni, vacib deyil, sünnə demişlər. Və həmçinin onların hədislərin, onların dəlillərindən Peyğəmbər sallallahu aleyhi və səlləm Müzdəlifədə, həc günlərində, Müzdəlifədə olduğu zaman əzan vermədi deyirlər. Sadəcə iqamə verdi, namaz qıldı deyirlər. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin Peyğəmbər sallallahu aleyhi və səlləmin əzan və iqamə verməməsi, daha doğrusu əzan vermədən Müzdəlifədə namazı qılması, yəni bu hədisdə gəlir ki, iqamə verdi və namaz qılındı. Bu əzanın verilməməsinə dəlalət etmir əslində. Yəni burada heç bir dəlil yoxdur ki, əzanın verilməməsinə. Və əksinə bu barədə İmam Buxarıda İbn Məsuddan hədis rəvayət olunub. İbn Məsud deyir ki, Allah elçisi sallallahu aleyhi və səlləm iki əzan və iki iqamə verməklə namazlarını cəm etdi Müzdəlifədə. İki əzan və iki iqamə verməklə. Deməli, artıq İbn Məsudun rəvayəti göstərir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Müzdəlifədə ikən əzan vermişdi. Və səhih olan da vacib olmasıdır. Bəli, əzan və iqamə verilməsi vacibdir. İstər kişi, istər qadın.